Salam, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində mərkəzi yoldan 300 metr içəridə belə bir navesti üç otaqlı, kupçalı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. 5 daş hündürlüyündə tikilib. Bu zirzəmisidir. Su kranı qoyulub, kombi aparatı qoyulub. Biz daxil oluruq evin içərisinə. Bura şkaf yumaq üçün yeridir. Yəni bura mətbəxidir. Yəni mətbəx mebeli qoyulub. Sonra pəncərənin qabağına raşatka vurulub. Bu bir otaqdır. Yəni kombisi qoyulub, döşəməsi laminatdır. Bu yataq otağıdır. Bütün pəncərənin qabağında heç bir maneə yoxdur. Bu da bir otaq. Üç otaqdan ibarətdir. Bir otaqdır, uşaq otağıdır. Üç otaqdan ibarətdir. Burası sanitar qovşağıdır. Bütün aksesuarlar qoyulub. Qupçalıdır. Start qiyməti 84 min manatdır. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.